Salam əleyküm. Bugün 7 avqust ailəmiz qərara gəldi ki, anamızı torpağa tapşıraq. Saat 11 radələrində artıq toplaşacağıq bizim Qaraçıxovdakı evin qarşısında. 12-nin yarısı üçün, 12 üçün mərhum anamızın cənazəsini götürüb Suraxanı qəsəbəsində yerləşən qəbristanlığa yollanacaq. Orada onu torpağa tapşırmaq. Yəni bundan öncə düşünürdük ki, ola bilsin bu mehman icazəsi həbsdən müvəqqəti çıxıb vidalaşma mərasimində iştirak eləmək vaxt çəkər. Bilirsiniz ki, mehman dünən axşam tərəflərində bir neçə saatdır buraxılıb, bugün də artıq həbsdən, həbsxanadan çıxıb gəlir ev tərəfə və mehman dostları, mənim dostlarım, çoxlarınız zəng vurursunuz, soruşursunuz neçədə, harda mərasim olacaqdır. Bu günlərin saat 11-də bizim evin qarşısında toplaşa bilərsiniz. 12-nin yarısı üçün, ən gecə 12 üçün evdən anamın cəsədini götürüb gedəcəyik onu son mənzilə yola salmağa. Əgər kimsə evin ünvanını bilmək istəyirsə, bu Qaraçıxur qəsəbəsidir. Mərkəzdə o yerləşən parkın 32-ci polis bölməsi, köhnə bazarın yanında, Fərman Kərimzadə küçəsi 33/1-də yerləşən evdən götürəcəyik anamızı. Və daha sonra qəbristanlıqdan da qayıdanda yaxında yerləşən mərasim zallarının birində bir ehsan veriləcək. Mən də qatıla bilməsəm də mənim əvəzimə dostlarım yəqin qatıla bilər. Sağ olun.